Azərbaycanda dövlət siyasətinin mərkəzində vətən daşamili, əhalinin yüksək rifahı və layiqli həyat səviyyəsi dayanır. Ölkədə sosial rifahın yaxşılaşdırılması üçün dövlət müasir əmək bazarının tələblərinə uyğun bilik və bacarıqların inkişaf etdirilməsini və rəqabətli insan kapitalının formalaşdırılmasını hədəfləyir. Bu fikirlər gələcəyə qayıdış devizi altında keçirilən insan resursları zirvəsi forumunda səsləndirilib. Məşğulluğun genişləndirilməsi, işçi səslərin sayının azaldılması və ona görə də bu balans hər zaman bir dilemma olaraq qarşımızda olacaq. Və bu balansın idarə olunmasında hər il müvafiq o tarazlaşdırıcı tədbirlər də görülməlidir və görüləcəkdir. Məsələn, ölkə başçımızın təşəbbüsü olaraq ictimai işlərin yaranması. 2014-15-ci ildə olan neft qiymətlərində digər xarici faktorlardan irəli gələrək devalvasiyadan sonra yaranmış bir alət oldu. Dövlət İmtahan Mərkəzinin Direktorlar Şurasının sədri Məlik Abbaszadə deyir ki, insan kapitalının artırılması üçün ən vacib amillərdən biri təhsilli olmaqdır. O qeyd edib ki, imtahanlar zamanı ən çox bal toplayan abituriyentlərin ən az bir valideyni ali təhsillidir. Təsəvvür edin, 29 ildir ki, biz anket sorğuları aparıb müəyyənləşdiririk ki, onlar hansı ailədə, hansı mühitdə böyüyüblər. Və burada bir mənalı olaraq, siz təsəvvür edirsiniz, 29 il ərzində bu bir mənalı olaraq təsdiq olunur ki, həmin o uşaqların heç olmasa bir valideyni müəllimdir, bir valideyni ali təhsillidir. Gənclərin inkişafı, eyni zamanda gələcəkdə cəmiyyətə və dövlətə savadlı kadr kimi hazırlanması üçün xüsusi təlimlərin və müsabiqələrin keçirilməsi şərtdir. Gənclər və İdman Naziri Fərid Qayıbov belə layihələrdən birinin yüksəliş müsabiqəsi olduğunu bildirib. Bir neçə qurumlar çalışırlar ki, bax, belə bir gənclər yetişsin. Müasir dünyada daimi inkişafda olan innovasiya işçi qüvvəsinin sayını azaltsa da insan kapitalının cəmiyyətdə rolu danılmazdır. Yəni savadlı kadr və bacarıqlı insan hər zaman lazımdır və lazım olacaqdır. Çoxlarında belə bir təəssürat yaranır ki, bugün sürətlə həyatımıza daxil olan texnika və texnologiyalar çoxlu sayda iş yerlərinin itirilməsinə səbəb olur. Amma bu bir yandan itirilməklə yanaşı, digər yandan yeni fürsətlər yaradır. Bu deməkdir ki, bizim dünənə kimi olmayan İKT bacarıqlarımız hansısa bir sahədə, həmin sahədə fəaliyyət göstərəcək insanda əvvəlcədən by default dediyimiz bir bacarıq və sərişdə olacaq. Qısa müddətdə kurs ərzində hansısa texnologiyanın istifadəçisini yaratmaq mümkündür. Amma qısa müddət ərzində hansısa texnologiya yaradan adamı istehsal eləmək o qədər də asan deyil. Bəzi ixtisasları biz 4 ildən 3 ilə endirmək haqqında artıq düşünməyə başlamışıq və düşünən bu faydalıdır. Məsələn, IT sahəsində bunu eləmək mümkündür. Qeyd edək ki, insan kapitalı və insan resursları anlayışları da bizimlə birlikdə işğaldan azad olunmuş ərazilərə qayıdır və bu ərazilərdə savadlı insan kapitalı cəlb etmək üçün müxtəlif güzəştlər yaradılır.